Salam əzizləyicilər, sizdən yenə Tahir Ustadır. Növbət dəfə Tahir Usta istirahətdədir. Hər gün manqal kürə, təndir içmək olmaz. Günləri Şirvan kanala gəlmişik. Yeriniz məlum, istirahətdəyik. Balıq tutmağa gəlmişik. Mən həm də balıq həvəskarıyam, ovçuyam, balıq ovçusu. Yeriniz məlum. Allah sizə də bu istirahətdən qismət eləsin, gözəl istirahətlərini. Sağlıq olsun. İnşallah görüşərik. Təzə çəkilişlərim olacaq. İnşallah yükləyərəm, YouTube kanalına baxarsınız. Sağ olun əzizləyicilər. Yaşayın.